Xəbər verildiyi kimi, Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin rəisi, polis general-mayoru Ramiz Zeynalov Qarabağın baş məşqçisi Qurban Qurbanova jest eləyib. RTV Xaraza istinadən xəbər verir ki, məşqçiyə bağışlanan 77QQ777 seriyalı dövlət nömrə nişanının qiymətini Yeni Sabah az araşdırıb. Bildirilib ki, sözgedən nömrənin dövlət rüsumu 4-5 min manatdır, amma dövlət nömrə nişanının Qarabazardakı qiyməti isə 100 min manata yaxındır.